Ötən gün Rusiya sülh məramlarının Azərbaycana məxsus yük maşınlarını müşayiət etməsi ilə bağlı növbəti video görüntü yayılıb. Sülh məramların qeydə aldığı videoda qanunsuz erməni silahlı dəstələrinin də yoxlanış prosesində iştirak etməsi cəmiyyətin haqlı narazılığı ilə qarşılanıb. Ölkə ictimaiyyəti, ekspertlər hadisənin üç tərəfli bəyanatın mahiyyətinə zidd olduğunu və etimad mühitinin formalaşması prosesinə kölgə saldığını bildirib. Mövzu ilə bağlı Rus ekspertlər də fikirlərini bölüşüb. Без сомнения, все армянские военные должны быть выведены из Карабаха. Şübhəsiz ki, bütün erməni hərbçiləri Qarabağdan çıxarılmalıdır. Bu, 10 noyabr 2020-ci il tarixli üç tərəfli sazişin şərtidir. Bu, həmçinin Azərbaycan ordusu tərəfindən Şuşa şəhərinin alınmasından sonra Xankəndi rayonunda mühasirəyə alınan minlərlə erməni əskərinin məhv olunmamasının şərtidir. Çox vaxt olduğu kimi, Ermənistan hərbçiləri yoxlamanı sülhməramlarla birgə apararaq, bu razılaşmaları kobud şəkildə pozurlar. Əminəm ki, bu yoxlamalar sülhməramlar korpusu ilə razılaşdırılmadan, ilk növbədə erməni hərbçilərinin və mülki şəxslərin, sülh məramlarla birgə müəyyən hiləgərliklə qurduğu şəxsi münasibətlərə əsaslanır. Bunun səbəbi ondadır ki, Rusiya sülh məramları daima Qarabağdakı erməni əhalisi ilə əlaqə saxlamağa məcburdular. Bundan əlavə, hərbi bazadan Qarabağ ərazisində yerləşdirilən Rusiya sülh məramları erməni əhalisi ilə daha tez-tez əlaqə saxlayırdılar. Ona görə də Rusiya sülh məramlarının erməni tərəfinə bir tərəfli müsbət münasibəti var. Российских миротворцев позитивное в отношении армянской стороны. Ekspertin sözlərinə görə bu yanlış addımdır, lakin bunu təkcə etirazlarla yoluna qoymaq olmaz. Bununla bağlı Azərbaycan etirazını bildirsə, Rusiya Xarici İşlər Nazirliyi bu etirazı qəbul edəcək. Həmçinin məsələ Rusiya Müdafiə Nazirliyi və Sülh Məramlı Korpusun diqqətinə çatdırılacaq.